2016-cı ilin 6 ay ərzində rayonun sosial-iqtisadi inkişafında görülən işlər və qarşıda duran əsas vəzifələr barədə İmişli rayon icra hakimiyyətinin başçısı William Hacıyev hesabat verib. Bildirib ki, son 6 ay ərzində ümumi istifadədə olan avtomobil yollarının saxlanılması və cari təmir işləri üçün 392 min manatlıq məbləğində iş görülüb. Aksu Kürdəmir Bəhrəmtəpə yolunda 8 kilometr avtomobil yolunun alt qatına asfalt beton qoyulub. İmişliyə giriş yolunda 7 kilometr sahəsində əsaslı təmir işləri aparılıb. Heydərəli prospekti və digər küçələr təmir olunaraq asfalt örtüyü qoyulub. Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinin mənzil şəraitinin yaxşılaşdırılması məqsədi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən İmişli şəhərindəki 6 mərtəbəli 54 mənzilli ictimai yaşayış binasında tikinti işləri tamamlanmaq üzrədir. Həmçinin rayonda bu təbəqədən olan insanlar üçün növbəti ikinci 6 mərtəbəli 54 mənzilli ictimai yaşayış binasının tikintisi nəzərdə tutulub. Yeni otel kompleksi istifadəyə verilib. Bütövlükdə 2016-cı ilin birinci yarım illiyində gəlirləri ehtiyac meyarından aşağı olan ailələrə ünvanlı sosial yardımların verilməsi təmin edilib. 626 ailəyə ünvanlı sosial yardım təyin edilib. Hesabat yığıncağında əhaliyə göstərilən poç rabitə xidmətləri, elektrik enerjisi və mavi yanacağı olan tələbatın tam ödənilməsi istiqamətində görülən işlər təhlil olunub. Qarşıda duran əsas vəzifələr müəyyənləşib. Gültəkin Əliyeva, Aydın Yafərzadə, Dünya TV.